الله أكبر الله أكبر. Ələl əsəlandandır. Buyurur ət-təhru yevman. Gün iki gündür. Ruzigar iki gündən ibarətdir. Yevmun ləkə və yevmun əleyk. Bir gün sənin lehvə olan gündür. Bir gün sənin əleyhvə olan gündür. Bu həyatın qaydası budur. Bir gün vəzifədəsən, flankəs müəllim buyurun, flankəs müəllim buyurun. Sabah düşdün, heç salam verən yoxdur. Bir gün hazır gəl bizim məsciddə moiz elə, hazır gəl kes yuxarı başa, sən gəl bu verilişdə danış, gəl o verilişdə danış. Sabah ola bilsin ki, hamı üz döndərsin, getsin. Bir, insanlar belədir, ümumiyyətlə, insanların bir qismində görərsən etibar olmaz. Bir filmə baxırdım. Adı rüsvayçılıqdır, bir ruhaninin haqqındaydı. Əvvəlində göstərirlər, küsələrlə gedir, əlindən öpürlər, ağa buyurun, ağa buyurun. Bir müddət sonra buna böhtan atırlar, həmin əlindən öpən adamlar onu görür, üzünü çevirir, girir məscidə namaz qılmağa, bir nəfər yoxdur arxasında namaz qılsın, tək. Bu, həyatın qaydası qanunudur. Bir gün sənin xeyrivədir, bir gün sənin əleyhivədir. Bir gün məhşursan, sabah unudulursan. Hacı Zeynalabdin Tağıyev haqqında çox eşitmişsiniz. Ona nəsihət eləmişdi Axund ki, sən bir gün ola bilər ki, bunlar əlindən çıxsın. İnanmamışdı, deyib, bu qədər sərvət əlimdən çıxar. Sonra da bilirsiniz, hansı siyasi hadisələr baş verdi. Əlindən çıxanda dedi ki, onun ayağı bildiyini mənim başım bilmirmiş. Bir anın içində hər şey əlindən çıxdı. Hər aşığın deyə bir dövranı var. Bu həyatın iki üzü var. Səni məğrur eləməsin. Nə var dövləti məğrur eləsin, nə sərvəti, nə sərvətsizliyi də məyus eləməsin. Qaydası belədir. Deyir, Cəfər Bərməkinin anası gəldi, qurban günü idi. Oturmuşdu məzlum. Cəfər Bərməki özü xəlifənin vəziri olub. Bu dünya görmüş qadındır, deyir, dedim ki, gedim görüm, mənə nə danışa bilər. Dünyanın hər üzünü görmüşsünüz, mənə nəsihət eləyin. Dedi ki, nəsihət mənim vəziyyətim. Bir zaman mən vəzirin anasıydım, qurban bayramı olurdu, yüzlərlə heyvan kəsilirdi, narazı qalırdım oğlumdan ki, az oldu. İndi deyir, gəlmişəm sizin evinizə ki, kəsdiyiniz qurbanlardan bir dəri verəsiniz mənə ki, üstündə yata bilim. Bu dünyanın qaydasıdır. Ələl-əsəlam bizə bunu başa salır ki, çox da alqışa, tərifə, tənqidə fikir verməyin. Əsas riza məqamında olun. Allahdan razı olun və Allaha hər halda şükür və təşəkkür edin.